Salam, hörmətli Cəfə TV izləyiciləri. Cəfə TV-nin canlı yayımda bugün aparıcı mən Elnarə Kərimova. Qonağımız isə siyasi şərhçi Mübariz Göyüşlü olacaq. Hoş gəlmişsiniz Mübariz Bey. Salamlayıram, hər vaxtınız xeyir. Sizi salamlamağa şadıq. Bugünkü müzakirəmiz yenə Ermənistan-Azərbaycan münasibətlərinin bundan sonraki inkişafı ilə bağlı olacaq. Mübariz Bey, son günlər Ermənistan tərəfdən, belə deyək də, bəzi pozitiv çıxışlar eşidilməkdədir. Hərçənd ki, İrəvanın bu açıqlamalarına hansı dərəcədə etibar eləmək sual altındadır. Amma bütün hallarda mətbuat üçün də olsa, dünya üçün də olsa, ictimaiyyət üçün də olsa bəzi açıqlamalar verilir. Mən dünən və ondan əvvəlki gün verilən bir neçə açıqlama üzərində istəyirəm bugünkü canlı yayımızı quraq. Deməli, Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bildirib ki, Ermənistan mümkün qədər tez sülh müqaviləsi imzalamağa hazırdır və deyir ki, biz bu yaxınlarda təklif etdik ki, bir ay ərzində sülh müqaviləsi imzalansın. Birincisi, yəni danışıqların, proseslərin indiki məqamında bir ay ərzində sülh müqaviləsinin imzalanması nə qədər real görünür? Bir buna aydınlıq gətirək, daha sonra davam edək. Təşəkkür edirəm. Təəssüf ki, Ermənistan, onun rəsmiləri, elə Qriqoryan da daxil olmaqla, Paşinyan başda olmaqla bu məsələdən istifadə edirlər. Yəni, təbliğat məqsədi ilə özlərini beynəlxalq və yerli ictimaiyyətə sülhsevər kimi göstərməklə, bəli. Ondan sonra güya bu istiqamətdə real çalışmalar edirlər, addımlar atırlar və sülh sazişi əgər təsdiqlənərsə imzalamağa hazırdırlar kimi bir özlərinin dırnaq arasında sülh göyərçinləri təqdim etməyə çalışırlar. O zaman sual yaranır. Fransanın verdiyi bu hücum silahları nə üçün? O zaman sual yaranır. Naxçıvanda bir gündə 4 dəfə atəşkəsi pozan ordu kimə məxsusdur? Kimlər təmsil olunur orada? Onların Paşinyana və bu onun bu sülh göyərçinlərə nə qədər aidiyyəti var? Yəni, belə suallar çox uzana bilər. Zəngəzur dəhlizi 10 noyabr bəyannaməsində imzalanandan artıq bir neçə aydan sonra 4 ili tamamlanacaqdır. Yəni, bunun açılmasında nə kimi problem var? Yəni, nədir kimdir burada? Kimdir maniyyə? Bəli. Bax, bu məsələlərdə biz onların real yəni, fəaliyyətlərini görmürük. Anti bu məsələlərə qarşı fəaliyyətlərini görürük. Ona görə də biz bilirik ki, bu bəyanatlar real deyil. Bu bəyanatlar təbliğata xidmət edən bəyanatlardır. Bu bəyanatlar özlərini yerli və beynəlxalq ictimaiyyətə təqdim etmə cəhdləridir. Yanlış təqdim və sözdən ibarətdir. Bəli, əlbəttə. Onlara görə doğru, amma əslində yanlış. Yəni, və bu sözlərin arxasında real əməl durmur. Yəni, bu şəxslərin sülhlə, yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Sülh sazişi bağlama istəklərini biz görə bilmirik. İndi o Ermənistan ilə Azərbaycan arasında Qazax rayonu ərazisində bir 12,7 kilometr şərti sərhəd bəlirlənibdirsə, o demək deyil ki, bütün məsələlər bitdi, problemlər arxada qaldı, hələ qarşıda problemli məqamlar çoxdur. Və mən sizə deyim ki, bu sülh sazişini imzalanması ilə bağlı, yəni real problemlər daha çox hazırki situasiyada görünür, nəinki mümkün vəziyyət situasiyası. Və bunu da yaradan amillər, bax bizim bu şəkildə dediyimizə yaradan amillər Ermənistanın və onun rəsmilərinin sözdə bir əməldə başqa cür davranmışlar. Siz çox maraqlı bir məqamlar yaranır. Məsələn, Ermənistan parlamentinin spikeri Alen Simonyan Latviyaya səfər eləmişdi və orada da Azərbaycanla, hətta Türkiyə ilə münasibətlərə dair bəzi açıqlamalar verdi. Və bildirdi ki, mən sitat gətirirəm, Ermənistan Avropa İttifaqının bir hissəsi olmaq istəyir. Uzun müddətli sülhün bərqərar olması üçün dəstəyə ehtiyacımız var. Qonşularımıza qarşı heç bir ərazi iddiamız yoxdur. Yəni, rəsmi şəkildə bəyan edirlər ki, dillə bəyan edirlər ki, nə Azərbaycana, nə Türkiyəyə qarşı heç bir ərazi iddiası yoxdur. Amma söhbət gəlib bunu hüquqi, qanunverici aktı səviyyəsində yüksətməyə çatanda geri adım atılır.
Yəni kim zəmanət verə bilər ki, Alen Simanyan gedib onun yerini başqa biri yanlış Bəli, tutduğu təqdirdə bəli. qonşularımıza qarşı ərazi iddiamız var şəklində bir çıxış olmayacaq. Xüsusilə ona görə ki, Ermənistanın konstitusiyası da, Ermənistanın hazırda qüvvədə olan müstəqillik bəyannaməsi də belə iddialarla çıxış eləməyə onlara əsas verir. Bəli. Amma Azərbaycan da təklif eləyib ki, bu sənədlər dəyişdirilməlidir. Bir halda ki, özləri iddiamız yoxdur şəklində çıxış edirlərsə, o zaman həmin sənədlərin dəyişdirilməsinə nə mane olur? Yəni hansısa bir qüvvədirmi, yoxsa sırf Paşinyan hakimiyyətinin öz qərarıdır? Paşinyan hakimiyyətindən qorxur. Yəni, əgər belə bir məsələyə razılaşarsa, zaten bir müddət əvvəl buna müəyyən cəhdlər də Yəni oldu. göstərdi, açıqlamalar verdi, fikirlər, müzakirələr getdi. Sonra görünür ki, daxildən hansısa təpkilər gördü və bir növ ehtiyatlandı, bu məsələdən geri çəkildilər. Siz doğru qeyd edirsiniz. Deyək ki, Paşinyan hakimiyyəti bu günləri nəzər olaraq təsəvvür edək ki, Azərbaycanla sülh müqaviləsi imzaladılar və sabahları o keşiş cildində olan o təxribatçı siyasətçi kimi çıxışı ilə Qalstanyan gəldi hakimiyyətə. Belə bir nəzər olaraq təsəvvür eləyək. Və ümumiyyətlə siyasətdə hər şey də mümkündür. Yəni mümkünsüz bir şey yoxdur. O zaman Qalstanyan deyəcək ki, Paşinyanın imzaladığı sazişi Sənəni biz tanımıram. tanımırıq, çünki konstitusiya buna imkan vermir. Və sizə deyim ki, beynəlxalq sənədlərlə konstitusiya qarşılaşdırılarsa, konstitusiya əsas Əsas götürülür. götürülür. Yəni, bu onların da konstitusiyasını dəstəklədiyi o akt var. O aktda açıq şəkildə qeyd olunur ki, Qarabağın Ermənistanla Bitirmək. birləşdirilməsi vacib, lazımdır. Yəni bunları onlar öz sənədlərinə qeyd ediblər. Yəni bunlar dəyişdi. Bu qədər məsələlər ortadaykən, hüquqi sənədlər ortadaykən, iddialar bəlliykən, Ermənistanın rəsmilərinin qayıt etməsi ki, bizim ərazi iddiamız yoxdur. Bu əlbəttə Yəni bu istehza sadəcə olur. sözdür. Belə Sözdə deyək, heç öz bir də mən sizə hüquqi deyim qüvvəsi də ki, yoxdur. sırf ermənilərə məxsus olan yalan danışmadır. Yəni bir başqa millətin yəqin ki, belə bir nümunəsinə biz rast gələ Yalan bilmərik. danışma bacarığı bəlkə yoxdur Yəni başqalarında. inanılmaz dərəcədə. Və hələ mən Türkiyəni demirəm ki, Türkiyənin şərq ərazilərinə Ermənistan iddia edir. Niyə? Yəni bu heç kəsə sir deyil və o şərq ərazilərini Qərbi Ermənistan kimi tanıyırlar və Ağrı dağını da öz gerblərində onlar simvol kimi qoyublar. Bu da konkret olaraq bir dövlətə ərazi iddiasıdır. Hər gah tarixi mənbələrə də, məsələlərə də geçsək, ermənilər ümumiyyətlə uduzacaqlar. Çünki onların burada mövcudluğu hansı dövrlərə dayanır, onu da tarixçilər dəfələrlə vurğulayıblar. Yəni bu nə tarixi baxımından, nə siyasi baxımından, nə hüquqi baxımından ermənilərin bu ərazilərə heç iddia eləmək kimi bir hüquqları yoxdur. Amma sənədlərində bunları qeyd ediblər. İndi bu Paşinyandan artıq asılı olan məsələdir ki, bu sənədlər düzəldilməlidir. İndi onlar bizə irad bildirirlər ki, siz də iddia edirsiniz. Biz heç kimsəyə qarşı öz müstəqilliyi aktımızda yazmamışıq ki, biz Frankəsin torpaqlarını Azərbaycana birləşdirmişik. Hər gün qərbi Ermənistan, indiki Ermənistan qərbi Azərbaycandır. Tarixi faktlar da bunu sübut edir. Hətta biz bunu belə öz sənədimizdə yazmamışıq. Bəli, biz yazmışıq ki, 1918-20-ci il Xalq Cümhuriyyətinin Varisi. varisiyik. Biz bundan geri mi çəkilməliyik ki? Yəni deyir Ermənistan bunu tələb edirsə, biz bundan nə üçün geri çəkilməliyik? Və sərhədlərin müəyyənləşdirilməsi də Sovet dövründə olan xəritələrə görə müəyyən olmalıdır. Ay 75-ci il, ay 91-ci il. Xeyr, bu ədalətsizlikdir. İndi hər gah Azərbaycan hansısa humanist mövqe nümayiş etdirirsə, Ermənistan, ermənilər bundan çox da həvəslənməsinlər. Yəni sərhədlərin müəyyənləşdirilməsi əslində 1920-ci il sərhədlərinə görə, tarixindəki xəritələrə görə olmalıdır. Niyə görə? Çünki Sovet Çünkü varız. imperiyası, bəli, Sovet imperiyası bizi nə zaman işğal edir? 1920-ci ilin aprelində. Bir müddət sonra da Ermənistanı işğal edirdi. Həmin tarixlərdən başlamalıdır. Varislik Necə olur prinsipi ki, əsas bəli, götürülmək. Sovet dövründə bizim torpaqlarımız hissə hissə, hektar hektar, kənd be kənd, qəsəbə be qəsəbə, rayon be Ermənistan'a rayon verildi. ermənilərə hədiyyə olunubdur. Özü də Azərbaycan xalqının heç fikri soruşulmadan. İndi deyir ki, Qazağın üç kəndi anklavdır, Ermənistan ərazisindən keçirib gedir. Xeyr, elə şey yoxdur. Onlar Azərbaycan ərazilərdir. Bax, o ərazilər, meşələr, dağlar, düzlər, hektar hektar hansısa antimilli Sovet hökumətinin nümayəndəsinin maraqları ilə Azərbaycanda rəhbərliyin hansı antimilli şəxslərin göz yumması ilə bu məsələlər gerçəkləşdirilib. Yaxşı ki, ümummilli lideri Heydər Əliyev Sovet dövründə hakimiyyətə gəldi. Yəni bu məsələlərin çoxsun xeyli qarşısını alıb. Qarşısına.
Amma tək bir şəxs, yəni nə qədər bunları gerçəkləşdirmək olar və müqavimət ondan qabaq baş göstərdilər. verən hadisələr var idi. Bu məsələlər realdır. Bu məsələ tarixə gedəndə faktlar, sənədlər, xəritələr ortaya çıxanda bu məsələlər aydın olur ki, nədir, nə deyil məsələ, məqamlar. Və əgər biz, yenə deyirəm, əgər 12,7 kilometr xəritəni, sərhəddi müəyyən eləmişiksə və bunu hansısa məqamları nəzərə alaraq etmişsə, bu deməkdir ki, Hər yerdə bunu nəzərə alacağıq. bütün sərhəd boyu bunu nəzərə almalıdır. Bu deməkdir ki, biz 1991-ci il Almata bəyannaməsini əsas götürməliyik. Yəni belə bir öhdəliyimiz yoxdur bizim. Və hələ yeri gəlmiş onu deyim ki, 1991-ci il Almata bəyannaməsinə əgər Ermənistan əməl edirdisə, o zaman Azərbaycan torpaqlarını niyə 30 il işğalda saxlayıb dağıtdılar, uçurdular, soyqırımlar törətdi, faciələr törətdilər? Hansı Ermənistandır bu? Nə fərqi var ki, Paşinyan Ermənistanı və yaxud Köçəryan Ermənistanı? Ermənistan Ermənistandır. Yaxud Yəni bundan sonraki Paşinyan da kimisə rəhbərliyə özündən edəcək əvvəlkinin etdiklərinə görə cavab verməlidir. Erməni xalqı erməni dövlətə Hər halda bu cavab erməni verir. hakimiyyətidir Bəli. və Ermənistan dövlətidir. Niyə o zaman yada düşmürdü 1991-ci Almata bəyannaməsi? İndi Azərbaycan dövlətinin və ordusunun gücünü görən kimi 1991-ci Almata bəyannaməsi yada düşdü. Yəni belə bir məsələ yoxdur, bizim də belə bir öhdəliyimiz yoxdur, nə Ermənistan qarşısında, nə digərləri qarşısında. Ümumiyyətlə, çox belə deyək, bu məsələləri gərginləşdirəcəklərsə, heç bizə sülh sazişi lazım da deyil, yeri gələndə. Bəli, biz sülhsevər millətik, istəklərimizi də həyata keçiririk, keçirdəcəyik də, amma mütləq sülh sazişi imzalamalıyıq deyə Ermənistan qarşısında və ya kimsə qarşısında öhdəliyimiz yoxdur ki. Əslində Ermənistan maraqlı olmalıdır həmin sülh sazişinin imzalanmasında. Çünki Daha çox ölkənin ən Ermənistan azı verir. bəli, iqtisadi o böhrandan çıxartmaq üçün Bəli. bir vasitədir, kommunikasiyaların açılmasıdır. Bu ki, Ermənistan 30 il ərzində torpaqlarınızı işğalda saxladığı müddətdə bunun o problemli tərəfini daha çox yaşayan ölkə olub Ermənistan. Amma maraqlıdır ki, Ermənistan hətta indiki iqtisadi çətin dövrdə belə buna getməkdən hansısa vasitələrlə çəkinir və yaxud yolu belə deyək də çevrilib digər tərəfdən getməyə cəhd göstərir. Əslində proseslərin indiki məqamında hamı fikirləşir, hər kəs fikirləşir. Elə politoloqlar da, siyasi şərhçilər də bu suala cavab tapmaq istəyirlər ki, Paşinyan nə eləmək istəyir? Yəni nədir niyyəti? Sülh müqaviləsi imzalamaqdırsa, bunu o göstərilən şərtlər daxilində eləməlidir. Amma bunu eləmək Paşinyanın özü üçün də, Ermənistan daxilində bəlkə hansı müəyyən təhlükələrdir. Nədir Paşinyanın niyyəti? Sadəcə hakimiyyətini o müəyyən dövrə qədər başa vurmaq istəyir ya məsuliyyətini özündən sonraki hakimiyyətə mi ötürmək istəyir? Yəni onların atdıqları addımlardan Paşinyan da daxil olmaqla belə bir təəssürat yaranır ki, onlar daha çox öz vəzifələri, karyeraları və əldə etdikləri maddi gəlirlər düşünür. Çünki bu hardan gəlir? Bu da Qərbdən, Qərb fondlarından, Qərb təşkilatlarından, Qərb ölkələrindən gəlir bu maliyyə. Ona görə də görürsünüz, yəni Paşinyan Ermənistanı Qərblə olan nə varsa təsdiqləyirlər. Digər məsələləri kənarlaşdırmağa çalışılır. Bu erməni xalqının maraqlarına görə olan məsələdir. Bu həmin o bir qrupun maraqlarına görə olan məsələdir. İndi onlar öz dövlətlərini necə idarə etmək istəyirlər, özləri bilərlər. Tabii. Yəni erməni xalqının müəyyən eləyəcəyi məsələdir. Amma əgər bu məsələlər, bu mövzular və burada onlarda verilən bəzi qərarlar Azərbaycana təsir edən məsələlər varsa, təbii ki, bu bizi düşündürür və biz bu məsələlərlə bağlı mövqeyimizi bildirəcəyik və yeri gələrsə müdaxilə də edəcəyik. Bu da təbii ki, silahlanmayla bağlıdır. Bu Zəngəzur dəhlizinin açılması müxtəlif səbəblərlə yubatmaqla bağlıdır. Bu şərti sərhəd ərazilərdə atəşkəsin Pozulması. pozulmasıdır, terror təxribat pozuculuq fəaliyyətləridir. Yəni bu məsələlər bizi düşündürür və bizim əleyhimizə beynəlxalq aləmdə aparılan kampaniya. Antitəbliğat. Əlbəttə, yəni Ermənistan onun başda Fransa kimi havadar olmaqla hər fürsətdə, hər bir beynəlxalq tribunadan istifadə edərək Azərbaycan əleyhinə təbliğat aparırlar. Yəni bunlara son qoyulması lazımdır. Bu məsələlər dayandırılmalıdır. Yoxsa ki artıq bu belə bir təəssürat yaradır ki, bizdə bəli bu Paşinyanın öz şəxsi maraqlarını güdməsinin nəticəsidir və sifarişini yerinə yetirdiyi dairələrdən aldığı planın icrasıdır. Təlimatın icrasıdır. Təlimatın planının icrasıdır. Yoxsa əks təqdirdə təbii ki, indi təsəvvür edin ki, Zəngəzur dəhlizi nəzər olaraq açılıbdır və bu yük daşımalarından, nəqliyyat keçidlərindən həm də Ermənistan faydalanacaq.
Bu həm də Ermənistan dövlətinin büdcəsinə xeyirdir, erməni xalqına xeyir olan məsələdir. Xeyir Paşinyanı bu məsələ düşündürmür. Və biraz əvvələ gedək. Sərkisyan, Köçəryan hakimiyyət dövrlərinə gedək. Onların Azərbaycana qarşı işğalçılıq siyasətinin nəticəsi nə oldu? Həm də erməni xalqı bundan ziyan gördü. Azərbaycanın qətiyyəti sayəsində bütün nəhəng layihələrdən Ermənistan kənarda qaldı. Düzdür, məsələn, deyək ki, o belə Bakı-Tbilisi-Ceyhan neft boru kəmərinin özü belə deyək ki, Ermənistandan keçərdisə, daha qısa yolla, yəni biz çıxarda bilərdik, Gürcüstandan getməklə bir qədər yol uzandı, amma bundan kim uduzdu? Ermənistan uduzdu. Bütün digər nəqliyyat kommunikasiya layihələrindən də kənarda qaldı. Azərbaycanın səyi nəticəsində. Onsuz da dənizə də çıxışı olmayan bir ölkədir. Kasıb, balaca və həm də erməni dırnaq arası uzaq görən liderlərinin sayəsində bədbəxt və zəlil bir ölkədir Ermənistan. Və yenə də həmin o belə deyək, temp, həmin o düşüncə yanaşma dəyişməyib, davam edir. Sərkisyan gedib, Paşinyan gəlib, amma düşüncə dəyişməyib. O bir neçə ay bundan əvvəl Paşinyan bir layihə təqdim elədi. Dünyanın kəsişməsi adlı fantastik bir məsələlər təklif edib. Güya şərq, qərb və şimal cənub Ermənistanda kəsişəcəkdir. 30-40 kilometrli Zəngəzur dəhlizini aça bilmirsən, açmırsan. Dünya gəlib Ermənistanda necə kəsişəcəkdir? Necə olacaq bu məsələ? Yəni, bundan əvvəlkilər də indi Paşinyan böyük Ermənistan ideyasını dildə və fikirdə səsləndirməsə də belə. Bundan əvvəlkilər də o məsələləri qoyurdular. Hansı böyük Ermənistan? Yəni, 44 günə 10 min dezertir fərari ordunu qoydu, qaçdı. Sən bundan böyük Ermənistan mı qurmaq istəyirdin? Kimlərsə sənə havadarlıq edirdi, dəstək olurdular, silahları pulsuz verirdilər və sən özünü bu bölgədə nəsə bir dövlət kimi hiss etməkdəydin. Bugünün özündə mən sizə deyim ki, ermənilər Ermənistan adlı dövlət faktiki olaraq cənab prezident bunu bir neçə il bundan əvvəl çox yaxşı demişdi, forpostdur. Bugün də o davam edir. Dünən deyək ki, şimaldakıların forpostuydu ki, bugün qərbdəkilərin forpostu. Daha uzaq məsafədədirlər. Yəni, onlar üçün, onlar ancaq forpost və maşa olaraq yaşamağa öyrəşirlər, başqa cür öyrəşmirlər. Əgər elə idisə, 30 il ərzində işğal etdiyi əraziləri özününkü sayırdısə, orada quruculuq abadlıq istəyirdi. Gəldi ki, bura mənim də verməyəcəm, o düşüncə ilə davranardı. Bu mənada mən Paşinyanın da, onun komandasının üzvlərinin də bu son fəaliyyətlərinin anti-Ermənistan, anti-Erməni xalqına qarşı olan bir fəaliyyət kimi həm də qiymətləndirir. Mübarək bəy, Ermənistanda son, belə deyək də, bir ay yarımda baş verən o aksiyalarında Paşinyan hakimiyyətinə ciddi bir təsiri olmadı. Arxiyepiskopun aksiyalarını nəzərdə tuturam. Yəni, müəyyən qədər yüksək templə getdi, sonra müəyyən qədər aşağı düşdü, sonra yenərən qalxdı. Belə deyək də, düz xətt üzrə hərəkət eləmədi və Baqrat layihəsinin əslində kimin layihəsi? Rusiyanın yoxsa Qərbin layihəsi olması ilə bağlı xeyli müzakirələr açıldı. Paşinyan elə ilk dövrdən sonraki dövrə qədər mən onun Baqratla bağlı açıqlamalarını izləyirdim. Sanki ölkədə belə bir şey, belə bir etiraz aksiyası yoxmuş kimi davrandı və sanki bu onun belə göründü ki, bəlkə əlinin növbəti daha dəfə bir ölkə daxilində bir qədər də genişləndirildi. Necə demək olar? Siz necə fikirləşirsiniz? O layihə də bitdimi? Yəni, Baqrat layihəsi də bitdimi? Bu bir mərhələli prosesdir Paşinyan hakimiyyətə gəlindən sonra. Yadınıza gəlirsə, ilkin olaraq lobi və diaspor təşkilatlarını dövrəyə qatdılar. Xaricdə Paşinyan əleyhinə aksiyalar, mitinglər keçirildi, özü də böyük mitinglər falan. Bunlarının da böyük hissəsi oradan gəlir. Bəli, bəli. O nəticə alınmadı. Daha sonra ikinci Qarabağ müharibəsindən sonra bir seçki məsələsi oldu, növbədən kənar seçki. Orada da erməni xalqı əslində və Paşinyan erməni xalqının erməni xalqı Paşinyana səs vermədi. Erməni xalqı Azərbaycan ordusundan qorxaraq bir daha Azərbaycan ordusu ilə qarşılaşmamaq üçün olan qüvvəyə səs verdi. Yəni Paşinyana səs verdi. Yəni orada Paşinyanın siyasi liderliyi və uzaq görənliyi məsələsi deyil. Üstəlik keçmiş hakimiyyətlərin də erməni xalqının taleyində oynadığı rolu da hər halda o talançılıq, korrupsiya, nə bu faktlar da var. O da var və onlar daha bir
mərhələdə də, yəni normal bir hədəf də göstərə bilmirdilər və hər dəfə də revanşistlər olaraq biz onları tanıyırıq. Azərbaycanla müharibəyə səsləyirdilər. Xalq, erməni xalqı fəhmlə hiss edir ki, bu yolun sonu yoxdur, Yaxşı yəni görünmür. yaxşı görünmür. Hələ də meyitlərini axtarıb tapa bilmirlər. Yəni, bu mənada erməni xalqı Azərbaycanla müharibə istəmədiyinə görə Paşinyana səs vermiş oldu. Və növbədən kənar seçkiləri də Paşinyan udmuş Məğlub oldu. baş nazirin Məğlub gəlməsi. və dünyada sizin onun səs bir məsələdir. Məğlub baş nazirin qalib gəlməsi. Və daha sonra ordu prosesə müdaxilə edildi. Yadınıza gəlirsə, Bəli, yüksəcüklər, qiyam bir. hərbçilər, bəli, orada Paşinyan əleyhinə o Ermənistan o zamanki prezidenti də onların addımını dəstəkləmiş oldu və o da bir nəticə vermədi, effekt vermədi. İndi də bu keşiş libasında olan bu təxribatçı şəxs Aqrafen. düşübdü ortaya və onun kimin projesi olması məsələsi, yəni hər kəsin projesi ola Ola bilər. bilər. Çünki ermənilər istifadə Hətta eyni olmağa, zamanda bir neçə grupun da bəli, projesi istifadə ola bilər. olmağa öyrəşmiş bir millətdir və hazır ki, radikal müxalifətin nümayəndələri də Paşinyandan qisas almaq və onu hakimiyyətdən devirməkdən ötürü şeytanla da əməkdaşlığa gedərlər. Yəni bu dəqiqə onlarda hazırda vəziyyət bundan ibarətdir. Amma bizim üçün fərqi yoxdur. Yəni orada Paşinyan gedəcək, Qalstanyan gələcəksə bizim üçün dəyişən bir şey yoxdur. Çünki bizim bir neçə gün bundan əvvəl gününü qeyd elədiyimiz qəhrəman ordumuz Silahlı ayaqdadır. qüvvələrdən gələn Silahlı qüvvələr, Azərbaycan. Azərbaycan ordusu peşəkar, vətənpərvər və istər Ermənistan, istər başqa bir tərəfdən gələ biləcək istənilən təxribatı və müdaxiləni yerindəcə dəf etməyə qadir olan bir ordudur. Biz ordumuza güvənirik. Biz nə Paşinyana, nə Qalstanyana, nə digər yana güvənmirik. Yəni biz bu həqiqətləri bilirik artıq uzun müddətdir və ordumuza güvənərək də biz istər danışıqlarımızı aparırıq, təkliflərimizi irəli sürürük və şərtlərimizi qoyuruq və bundan da geri çəkilmirik. Çəkilmir. Əgər Qalstanyan nəzərə alaraq təsəvvür eləsə ki, hakimiyyətə gəlibdir, nə etmək istəyəcək? Müharibəyə başlayıb yenidən Yenidən. torpağı mı işğal etmək istəyəcək? Hətta bu Qalstanyanın özünə belə şübhəli gələn Yəni və edə biləcəyi ən maksimum şey bəlkə də sülh danışıqlarını hansısa müddətə dondurmaq ola bilər. Ən yaxşı halda onlar özləri üçün bilərlər. yaxşı. Yəni mən bayaq qeyd elədiyim fikri bir daha təkrar etməsin. Sülh sazişi heç yer gələndə bizə lazımdır. Yəni bizim kiminsə qarşısında, hansısa dövlətin qarşısında öhdəliyimiz Öhdəliyimiz yoxdur yox. ki, biz sülh sazişi imzalamalıyıq. Tamam, biz müharibədən dərhal sonra əlini uzatmış millətik. Sülh sazişi üçün, anlaşma üçün. Amma 4 ilə yaxındır bu proses uzanır. Hələ nə qədər uzanacağı da bəlli deyil. Uzanırsa uzansın. Yəni bizim üçün narahat olduğumuz bir tərəfi yoxdur. Yox, revanşistlər, radikallar hansı addımlar atmaq istəyirlərsə, onlar unutmasınlar ki, əgər Azərbaycan ordusu bugün tərpənərsə yerindən, dəmin bir neçə saatdan sonra İrəvanın mərkəzində ola bilər. Mübarizə, maraqlı məqamlardan biri də ABŞ dövlət katibinin belə deyək də ofisindən verilən bəyanatlardır. Bilirsiniz ki, dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi James O'Brien bir açıqlama ilə çıxış eləyib və bildirib ki, hazırda Mərkəzi Asiya ölkələrindən dünya bazarlarına ixracat yalnız Çin və Rusiyadan həyata keçirilir. Bunun üçün də yol üçün Azərbaycanla əməkdaşlığın vacibliyi vurğulanıb. Yəni bu marşrutlardan biri Gürcüstandan Qara Dənizə gedir, amma daha böyüyü, daha potensial olanı Azərbaycan, Ermənistan və Türkiyədən keçəcək yolda. Ona görə də dünya mətbuatında elə Azərbaycanda yerli mətbuatda da belə bir fikir dolaşır ki, James O'Brien Zəngəzur dəhlizi üçün bölgəyə səfər eləyəcək. Yəni necə görünür? Zəngəzur dəhlizi ilə bağlı elə 9 noyabr bəyannaməsi imzalanmasından dərhal sonra bu məsələ gündəmə gəldi. Bəzi müqavimət edən ölkələr oldu, qüvvələr oldu. Amma indiki zaman, indiki belə hadisələr fonunda görünür ki, əksər ölkələr bununla razılaşıblar. Hətta Amerika belə ən yaxşı variantın Azərbaycan olduğunu başa düşür. Siz necə gözləyirsiniz? Yəni sülh müqaviləsi imzalanmadan belə Zəngəzur dəhlizinin açılması mümkündürmü? Ümumiyyətlə bizə indiki halda bu Zəngəzur dəhlizi daha çox mu lazımdır? Zəngəzur dəhlizinin açılması önəmlidir. Yəni biz bunu ilk günlərdən söyləmişik, bu məsələni irəli sürmüşük, bu məsələnin üzərində də dayanırıq.
Əgər Amerikanın, onun dövlət katibinin müavininin, yəni belə bir fikirləri gəliblərsə, müsbətdir. Amma məsələ burasındadır ki, bu onlar tərəfindən sadəcə olaraq söz olaraq səsləndirilir. Yəni biz onlar tərəfindən də real əməl addımları görmürük. İndi sual yarana bilər ki, əməl addımları nədir? Əməl addımlar Ermənistanın bu pozuculuq fəaliyyətlərinin qarşısını almaq, Alma. ona ilham vermək deyil, onu Ona həvəsləndirmək silah deyil. vermək deyil. Bəli, əlbəttə. Silahlandırırsan, pul verirsən, ordusuna təlim keçirsən, NATO standartlı bir ordu qurmaq istəyirsiniz orada. Hərbi sən Amerikan də özünə hərdən də bir aiddir bu bu məsələ. müdafiə qabiliyyətli Yo, ordu deyirlər, amma təbii ki, keçidə. o Ermənistan ordusundan Ermənilərdən heç bir şey də olası deyil. Yəni belə kobud da səslənsə deyəcəm. Bir ordunun ki təmsilçiləri fəraridir. O nə təlim keçirsən ki, alınası məsələ deyil. Amma yəni Fransanın Amerikanın müəyyən təşkilatlarının, dövlət qurumlarının, şəxslərinin davranışları, Avropa Şurasının, Avropa Birliyinin, Avropa İttifaqının davranışları, yəni bizdə təəssüf doğurur. Əgər Zəngəzur dəhlizi vacibdirsə ki, vacibdir, o zaman bunların Təkcə bizim üçün əməllərini, yox, həm də onlar üçün bəli, vacibdir. əməli çalışmalarında biz bu məsələləri görə bilmirik. İndi deyirlər ki, belə deyək, Rusiya Sərhəd qoşunları bu Ermənistandan keçən hissəyə nəzarət eləməsin Zəngəzur dəhlizini. Bu bizim problemimiz deyil. Bizə nə Rusiyadan, Amerikadan? Biz məsələmizi qoyuruq, deyirik ki, bu Zəngəzur dəhlizi olmalıdır, açılmalıdır. Bu Ermənistanın problemidir. Əgər istəmirdinsə, 10 noyabr razılaşmasında bu məsələnin qeyd olunmasına niyə razılıq verirdin? Yox, əgər yəni buna imza atmırsansa, razılıq vermirsənsə, bu işi gerçəkləşdirmək lazımdır. Yəni Rusiya nəzarət etməsin, Amerika nəzarət etsin və yaxud da ki Avropa İttifaqı nəzarət etsin. Bu bilirsiniz, artıq bu söz oyunudur. Bu prosesi Yəni uzatmaq siyasi cəhdi. mövqedən çıxıb artıq cığallıq üstü nəzarət. Bəli, prosesi uzatmaq cəhdidir və belə də olduğuna görə 4 ilə yaxındır ki bu proses gerçəkləşmir. Onun üstündə artıq biz üzr istəyirəm, İrandan keçən Araz çayından, İrandan keçən İndi İranda buna Araz yolu deyirlər. Fərqi yoxdur, yəni nə adlandırılmasının. Artıq belə bir yol, yəni körpü, yol çəkilir. Yəni bu məsələlər icra olunur artıq. Halbuki biz Zəngəzur dəhlizini Ermənistandan keçən qədim Azərbaycan torpağından, Zəngəzur ərazisindən keçən bu yolu açsaydıq, indiyənə bu məsələlərdə biz Artıq xeyirli bəlkə nəticələr əldə etmiş olduq. daşımalar da başlamışdı. Bəli, orada da 34 kilometrlik yol var. Ermənilər bunu bərpa edə bilmirlərsə, hansı fantastik fikirlərə düşüblər bunlar? Yəni sən bir dəmir yolunu və nəqliyyat qovşağını bərpa edə bilmirsənsə, dünyanı necə kəsişdirəcəksən Ermənistanda? Yox, əgər bərpa edə bilirsənsə, etmirsənsə, bu artıq pozuculuq fəaliyyətidir. Fərqli niyyətdən Və xəbər verir. əlbəttə bu mənfi niyyətlərdən xəbər verir və Azərbaycan özündə düşünürəm ki, o hüququ saxlayır ki, Ermənistanı sülhə də Zəngəzur dəhlizini açmağa Açmaz. da güc yolu ilə məcbur eləsin. Yəni çəkindirmə yolu ilə dünyada bu praktikalar var, Siz hansı Azərbaycan da lokal bundan. xarakterli hərbi əməliyyatları nəzərdə tutursunuz? Yəni hər an hər bir şey baş verə bilər. Biz oturub Paşinyanın və yaxud da ki digər yanın nə zaman bu məsələlərə gələcəyinə, nə zaman belə deyək də bir Ne zaman dırnaqarası təlimat bəli alacağına? təlimat alıb lütf eləyəcəyinə Aynen. biz nə qədər gözləməliyik, nə qədər dözməliyik bu məsələlərə. Bu mənada mən Ermənistana onun havadarlarına hesab edirəm ki, Azərbaycanın xəbərdarlıqlarını diqqətə almaları lazımdır deyə bir məsləhət görürəm. Mübariz Bey, son olaraq bir məsələ istəyirdim toxunan. Bugün bilirsiniz də İranda növbədən Prezident kənar seçkiləri prezident var. seçkiləri keçirilir. Bəli. Çox dünəndən bəri həm dünya mətbuatı ilə İran mətbuatı özü də yəni imkan verildiyi qədər sürpriz nəticələrlə bağlı müxtəlif rəy sorğularının göstəricilərini təqdim eləyirlər. Hətta mühafizəkarlar arasında son nəticədə parçalanma olduğunu və bunun Təbrizdən prezidentliyə namizəd olan deputatın Məsud Pezeşkiyanın əlini gücləndirilməsi ilə bağlı məlumatlar səslənir. Və bugün CHP.info saytında İranda bugün keçirilən prezident seçkilərindən öncə baş tutan son rəy sorğusunun nəticələri bəlli olub və məlum olub ki, Məsud Pezeşkiyan 33,1% səslə birinci yerdədir. İkinci yerdə onu 28,8% ilə İranın dini liderinin Ali Milli Təhlükəsizlik Şurasındakı nümayəndəsi Səid Cəlil Cəlili izləyir. Üçüncü sırada isə nə qədər maraqlı olsa da artıq bəzi dairələrin İran prezidenti kimi
gördükləri və hətta təqdim eləməyə cəhd elədikləri Məhəmməd Baqir Qalibov gəlir 19,1% Bəli. səslə. Təbii ki, nəticələr bir neçə saat sonra axşama yaxın bəlli olacaq. Sizin belə deyək də proqnozunuz necədir? Hərçənd ki, İran proqnozlara bəli, yatmayan az sayılı ölkələrdən biridir, bəli, hansı ki, onunla bağlı bəli, hansısa bir proqnoz vermə və o proqnozun doğru olduğunu hətta 50%-dən belə təxmin eləmək çox çətin məsələdir. Amma bununla belə hər halda ilkin təxminlər ola bilər. Gərgin proses biz müşahidə edirik. Adamda belə bir təəssürat yaranır ki, bütün mühafizəkarlar bir tək bu keçmiş Səhiyyə Naziri deputat Pezeşkiyana qarşı birləşiblər sanki. Və əgər hər hansısa bir formada rəsmi qurumların, mühafizəkarların süni müdaxilələri olmazsa və hansısa gözlənilməz hadisələr törədilməzsə və ya törəməzsə, mən düşünürəm ki, sorğuda göstərilən nəticəni biz realda da görə bilərik. Ən azından bəlkə ikinci tura qalmaq ehtimalı daha güclü ola bilər. Hər bir şey baş verə bilər. Yəni, ümumiyyətlə, siyasət və xüsusən də seçkilər və özünüz də qeyd elədiniz. İrandakı İran seçkilər. İran kimi ölkələrdə, yəni sürpriz hər bir hadisə ola bilər. Biz heç İran prezidentinin bu şəkildə ölümü də, yəni əslində mən onu müəmmalı bir ölüm deyərdim. Hər kəsi təəccübləndirdi həm də, yəni İran kimi bir dövlətin prezidentinin və onun Xarici İşlər Naziri və müşahidənin rəsmi şəxsən bu şəkildə ölümü qəzada çox qəfil belə bir məsələ kimi bizlər bunu müşahidə elədik. Və araşdırılma nəticələri də elə bir nəticələr çıxmadı ortaya. Hətta bir-birini təksib eləyən informasiyalar yayıldı. Ziddiyyətli məqamlar. Və sanki birdən-birə də unuduldu. Və bunlar göstərir ki, bu mənada proqnozlar, bəzən də obrazlı mən deyirəm, politologiya elmi İrandakı məsələləri müəyyən eləməkdə çətinlik çəkə bilər. Amma ümumən, əgər bayaq da qeyd elədiyim ki, hər hansısa bir gözlənilməzlikləri, süni bir müdaxilələri və problemli məqamları törədilməsə, mühafizəkarlar tərəfindənmi, rəsmi qurumlar tərəfindənmi, biz Məsud Pezeşkiyanın, ki onun da Azərbaycanlı türk olması ilə bağlı yəni fikirlər şərh olunur və maraqlı da bir seçki kampaniyası keçirdi. Bu mənada da müsbət qiymətləndiririk. Hətta son çıxışlarından birində Heydər babaya salamdan da bəli. Bir neçə bütün bunlar hamısı müsbətdir, yəni qeyd olunanlar və Pezeşkiyanın qalib gəlmə şansı yüksək görünür. Bizim üçün belə deyək, əlbəttə indi onun olması bəlkə də münasibətləri daha da irəli apara bilər məsələ ola bilər, amma başqa cür də ola bilər. Yəni burada gözlənilməzliklərin olması mümkündür. Amma mühafizəkarların da nümayəndəsinin gəlməsi hesab eləm ki, Azərbaycanla münasibətləri pisləşdirə bilməz, pisləşdirməməlidir əslində. Çünki nə qədər ki İran Azərbaycana lazımdır, bəlkə də iki qat artıq Azərbaycan İrana lazımdır. Xüsusən İranın indiki dövründə. Bəli, indiki dövründə və nəzərə alanda ki, Azərbaycan nə qədər etibarlı və sadiq qonşudur. Siz təsəvvür edin, müharibədən dərhal... Bunu demək o qədər də mümkün bəli, deyil. Bəli, orada ziddiyyətlidir məsələ və müharibədən dərhal sonra ikinci Qarabağ müharibəsində cənab prezident Araz sahilini göstərib, demək, buranı dostluq sərhəddə elan eləmişdi, dostluq, öz dostluq mesajını göndərmişdi. Amma biz fərqli münasibətlər görürük. Bu da İrandakı o mühafizəkar, müəyyən mühafizəkar qruplara tabi olan, Azərbaycanla münasibətlərin normal olmasını istəməyən şəxslərin törətdikləri fəsadlar olur. Və hətta xatırlayırsınız, mərhum prezident, İran prezidenti Azərbaycanla görüşdü, Azərbaycan prezidenti ilə görüşdü o açılışlarda, elə bir açıqlamalar, bəyanatlar vermişdilər ki... Hətta qısa zamanda bütün dünya mediasında manşet ola biləcək bəli, açıqlamalar vermişdilər. Bəli, insan vermişdi. Çox xeyli xoş mənada bir təəccüb yaratmışlar bizdə və cənab prezident də başsağlığına gedərkən, İran səfərliyinə, İran Bakıdakı səfərliyinə gedərkən orada fikir səsləndirmişdi ki, əmin olduğunu bildirmişdi ki, əldə olan razılaşmalar yeni rəhbərlik tərəfindən davam etdiriləcək. Bizim üçün önəmli olan bax bu tərəfidir. Məsələnin ki, əldə olunan razılaşmaların Mətən dövlət davamlılığı seçir. Bəli, dostluq münasibətlərinin, normal qonşuluq münasibətlərinin davamlı olması lazımdır. İndi bunu bizim bu soydaşımız oradakı prezidentin namizəd gerçəkləşdirəcəksə, nə xoş ona da, elə bizə də. Və yaxud o daha çoxunu etmək istəyəcəksə, çalışacaqsa, İran daha çox qazanacaqdır.
Çünki zaten İranın bütün ətraf bölgələrinin böyük bir hissəsində özü də daxil olmaqla üstünlük Müxtəlif. Türklərdədir. Yəni güc olan, potensial olan Türklərdədir. Yox, əgər digərləri hansısa üsullarla vasitələrlə olacaqlarsa, onların da bu yola sadiq qalması lazımdır. Və bütövlükdə mən maraqlı bir prosesin şahidi olacağımızı zənn edirəm. Güman edirəm ki, bu namizədi də öldürməzlər və yaxud da ki, qalib gəlmə şansı yüksək olan şəxsə qarşı hər hansı bir terror təxribat baş verməz. Və nəhayətdə biz cənub qonşumuzda stabil, sabit dövlətlə yanaşı, qonşuları ilə də stabil, sabit münasibətlər yürüdə biləcək bir prezidenti görə biləcəyik. Hər halda axşama yaxın bəlli olacaq. Siz demişsiniz, çox maraqlı və gərgin bir mübarizə gedir. Yenə də qeyd elədiyimiz kimi İranla bağlı hansısa siyasi təxminlər, siyasi proqnozlar vermək nə qədər çətin olsa da, hər halda izləyək və ümid eləyək ki, oradakı nəticələr bütövlükdə İran xalqı və 30 milyondan artıq Azərbaycan türkü üçün daha xeyirli olacaq. Bəli. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, bugünkü canlı yayında qonağımız siyasi şərhçi Mübariz Göyüşlü idi. Hər birinizə diqqətinizə görə təşəkkür edirik.